Kızlar. Hazırsız duyalıya. Yaxşı. Rəbiyə ilə Səbinədir. 5 sualım var. 5 sualın sonunda ən çox düzgün cavab verən final mərhələsinə keçəcəkdir. Yox, tez cavab verməlisiniz. Başladık. Bir hüceyrələr yarım ailəmi neçə tipə ayrılır? 3. 1-0 qabaqdasın. Rəbiyə 1-0. Yaxşı, ikinci sualım gəlir. Hansı bir hüceyrələrin hüceyrələri arbı çəkilliydi? Volvox 1-1 oldu. Aferin, düzgündür. Hansı canlı yalançı ayaqla hərəkət eləyir? Adam yox. Düzgündür, 2-1. Növbəti sualım gəlir. İlk dəfə anal dərək yarandı. Bəs iki bərabərdir. İkinizə də eyni bal verəcək. Axırıncı sualdır, hələ dizi gəl. Hansı parazitin sistazı 4 nüvəli idi? 4 nüvəli. Ehtokokulun. Hansı parazitin sistazı 4 nüvəli idi? Var idi. Bir cüreylərdən idi. Yox, sistazı 4 nüvəli sista ilə girir, 4 nüvəli sista ilə çıxır. Yəni ya parazit. Yanlış. Xeyr, yox uydu. Yoğun bağırsadı, parazitli eləyirdi. Dizək tarayan mıydı? Düzgündür, qalib sənsən. Bir alqış qıza. Bu turun qalibi budur, əyləşə bilərsən. Növbəti komanda, xoş gəlibsiz. Hazırsız? Başladı. Həm bitki, həm heyvan kimi qidalanır. Düzgündür, Fərid 1-0 qabaqda. Növbəti sualım gəlir. Malaria xəstəliyi törədən. Malaria ağza qanadı. 1-2-1. 2-0. İlk dəfə sinir hüceyrəsi yarandı. Düzgündür, Fərid. 3-0. Növbəti xəstəlik gəlir. Ehnoqoqun yaratdığı xəstəlik. Düz 1-1. Hamıya 1-1. Düzgün, bərabər. Qalı yazdıq. Axırıncı sual gəlir. Ağ planları nə tənəfüs eləyir? Düzgündür, Fərid. İkisindən yeni balı verirəm də. Ballar hesablanır. Fəridin balı 4, Yararın balı 2. Keçdik. Bu turun qalibi Fəriddir. Fəridə bir alqış. Xoş gəldiniz sizdə, bəylər. Hazırsınız? Yaxşı, duelomuz başlayır. Aralıq sahibi görür bizi, deyir. Bərabər, ikinizə də eyni xalı yazıram. Planınla nədir? Meduzan süfrəsi, bəli, seyfirliyə bir xalı yazdıq. 4 sormacı olan qurt. Düzgündür, 1-1. Gəldi xallar bərabərləşdirdik. İlk dəfə udlaq yarandı. İnsan iskardı. İnsan iskardı. Yox, diqqətlə fikirləş. Yağqar istəyir sorusu. Xeyr. Üçü sorusu. Udlaq, gətirici kanalcı. Xeyr. Bir üzeyrəli idi bu. Bir üzeyrəli. İnfizor, bəli. 3-2 oldu şot. Növbəti sualım gəlir. Axırıncı sualımızdır. Hansı bir üzeyrəlilərin bədən forması sabit deyildi? Yaxşı ilə bilərəm. Bəli, qalib buradadır. 4-2. Növbəti qalibimiz Nihatdır, təşəkkürlər. Qızlar, siz də xoş gəldiniz. Hazırsınız duelloya? Yaxşı, saç yoldu başlayır. Yaxşı, sarkodillərin hansı nümayəndəsi dənizdə yaşayırdı? Sarkodillərin. Adəm yox. Yox. Sarkodillər. O şirin su. Polin. Polin çox hüceyrəlidir. Sarkodillərdən danışın. Xeyr. Xeyr. Ərazi 0 bal yazıram. Foraminiferlərindən radiolariləri idi. Növbəti sualım. Dizenteriya amyob insan hansı bağırsağında yaşayır? Yoğun bağırsağında. 1-0 burada Nurcan. Növbəti sualımız gəlir. Hidranın ektodermasında neçə qrup hüceyrə var? 2, 3, 4, 5 burada 1-1 oldu. Diqqətli olursunuz. Yassı qurtların ifraza sistemi adlanır. Aferin. 2-1 oldu. Davam edirik. Sonuncu sual. Bir hüceyrələr əlverişsiz şəraitlərlə yaradır. Aferin buradadır. Deməli oldu. 3-1. Qızlar, siz də xoş gəldiniz. Hazırsınız? Bəli. Başlayırıq. Tamara ilə Ayşəndir. Ehnokokun əsas sahibi hansı canlıdır? Qaranlıq. Yox. İnsan. Yaratıcı və demək olar. Düzgündür. Davam edirik.
Birini yazdı. Hansı qurdun aralı sahibi yoxdur? Hansı qurdun aralı sahibi yoxdur? Adı ne? Orada qurdun adı olmalıdır. Hansı qurddur? İnsan. Düzgündür. Növbəti sualım gəlir. Üç, ilk dəfə üç qatlı bədən yarandı. Yastı qurtlar da bəli. 2-1 oldu. Planarinin neçə yumurtalığı, neçə toxumluğu var? Planari. Şəkildə də göstərilib kitabda. Bəli, 2 yumurtalığı var. Aha. Mənim bir dənə də 2 yumurtalığı. Toxumluq elə biraz yumurtalıqdan biraz çox idi. 6 Burada hər ikisi də 0 bal yazıram. Çoxlu toxumluğu var idi. Qaraciyər sorucusunun yaratdığı xəstəlik necə adlanır? Bu Exnokokun yaratdığıdır. Qaraciyər sorucusunun yaratdığı xəstəlik... Fıyla gəldi. Filo... Fasiliyozdur. Deməli, burada balları zeyn olduğuna görə növbəti bir sual verirəm. Bunu bilən düzgün olacaq. Regenerasiya nə idi? Regenerasiya Regenerasiya nə idi? Hidranın da aralı hüceyrələr bunu yerinə yetirirdi. Regenerasiya idi. Növbəti bir sual verək. Hidra su altı əşyaları nəyə yapışır? Düzgündür, Tamara qalibdir. Alqış. Tamara, sən birbaşa final mərhələsinə keçirsən, əyləşə bilərsən. Qızlar, ikinci tura xoş gəldiniz. Hazırsınız? Final turu üçün hazırsınız? Yaxşı, getdiyim. Hidranın spermatozoidi hansı bir hüceyrəliyə bənzəyir? Amöbə. Yox, o yumurta hüceyrəsi bənzəyir. Yaşlı hüceyrəyə. Düzgündür, 1-0. Əla. Regenerasiya nə idi? Regenerasiya bədəncə qopsa yenidən əmələ gəlməsi. Bəli, düzgündür. İtirilmiş orqanların bərpasıdır. 1-1. Hidranın qeyri-cinsi çoxalması necə adlanır? Qeyri-cinsi çoxalması maya göbələni. Düzgündür, əla. 2-1 oldu. Evqlenada kiçik nüvənin vəzifəsi? İkizə də eyni balı verirəm. Bal oldu 3-2. Axırıncı sual əlledicidir. Kirpiklərlə hərəkət edən bir hüceyrəli. Düzgündür, düzgündür. Qalibi sayırıq 4-3. Səbinə qalibdir. Səbinə bir alqış. Uşaqlar, siz də ikinci sual xoş gəldiniz. Hazırsınız? Həyəcan var? Yoxdur həyəcan. Uşaqlar, bir həyəcan alqışı. O biraz həyəcanları da artsın. Hazırsızsa başlayıram. Qaraciyər sorusunun əsas sahibi? Qaramal. İkizə də bir xal. Getdi, hazır olun. İlk dəfə şualı simmetri yarandı. Düzgündür. 2-1 oldu Fərid. İlk dəfə bədən boşluğu asitvə yarandı. Bədən boşluğu saxlıdırsa? Düzgündür. Niho oldu 2-2. Növbəti sual. Uşaq biz quyruğun xəstəliyi? Yox. Uşaq biz quyruğun xəstəliyi. Axestom. Eynən gəldi. Eyni yarıqoz. Uşaq biz quyruğun xəstəliyidir bu. Entərə quyruğ. Düzgündür, entərə biyoz, əla. Növbəti sualımız gəlir. Bağırsaq boşluqlar nasıl numayənəsi ada yaradırdı? Mərcan poliplər. Balları sayırıq. 1, 2, 3, 4, 4, 3 Nihat qalib gəldi. Nihat'a bir alqış. Qızlar, xoş gəldi sizdə yarı finala. Hazırsız getdik. Üçüncü bədən boşluğu, üç qatlı bədən yarandı. Sap qurtlardı. Sap, yastı qurtlardı. Düzgündür, 1-0. Davam eləyirik. Şualı simmetri yarandı. Yastı qurtlardı. Düzgündür, 2-0. Yaxşı, iki yan simmetri yarandı. Yastı qurtlarda. Yastı qurtlarda 3-0. İkinci bədən, birinci bədən boşluğu yarandı. Yastı qurtlarda.
Yanlış bir de fikirləşin. Üzgündür, 3-1. Yaxşı, bu canlıda aralıq hüceyrələr hansı funksiyanı yerinə yetirdi bağırsaq boşlarda? Düzgündür. 4 növbəti sualımız gəlir. Hansı bir hüceyrəli heyvanda 2 dənə ifrazat vakuolları idi? İnfüzor tərlişdə. Bəli, düzgün qalib burdadır. Bir alqış Səbinəyə. Səbinə, final mərhələsində xoş gəldin. Xoş gəlibsiz finala. Hak elədiniz hər ikinizdə. Hazırsınız? Uşaqlar bir alqış. Başladık. Hidranın hansı hüceyrələri ən uzun uydu? Düzgündür, 1-0. Növbəti sualım. Təhlükdə böyük növənin vəzifəsi? Bir, bir, düzgündür, ikinizə getdiniz. Sporlar tipinin parazit nümayəndəsi? Düzgündür, bir Səbniyə yazdık. Hidra sualtı əşyaları yapışırdı. Düzgündür, Səbniyə yazdık. Axırıncı sual. Tenyanixos xəstəliyin yaradan? İnsan vardı, Aristoteli. Düzgündür. Nihada yazdı. Balları hesaplayırıq. Hal-hazırda 3-3'dür. Bu sual əll edici olacaqdır. Növbəti sualımız gəlsin. İlk dəfə sinir hüceyrəsi yarandı. Başa başlarda. Bir, bir, ikiniz de eyni yazıbsınız. Növbəti sualım gəlir. Hansı qurt? Qurt. Yoğun bağırsaqdaydı. Hansı cavab, cavab. Net qarı. Ekapo. Yanlış. İnsas var. Yoğun baxsa da yaşayırdı. Bəli. Hansı parazit qurt yoğun bağırsaqdaydı? Yanlışdır. Növbəti sualımı verirəm. Dizinteriya amyobi insanı necə yoluxur, necə tərk edir? Düzgün, Nihat bir alqış.